Salam, Bakı şəhəri Xətai rayonu 24 saatlı tam orta məktəbinin fizika müəllimi Bağırova Aynürə. Bugünkü dərsimizin mövzusu elektrik sahəsi, elektrik sahəsinin intensivliyidir. Öyrəndiniz ki, eyni işarəli elektrik yükünə malik olan cisimlər bir-birini itələyir, əks işarəli elektrik yükünə malik olan cisimlər isə bir-birini cəzb edir. Buna əlavə bilirsiniz ki, elektriklənmiş cisimlər arasındakı qarşılıqlı təsir məsafədən ötürülür. Yəni, onlar bir-birinə toxunmadan bir-birinə təsir edir. Görəsən, bu qarşılıqlı təsiri məsafədən ötürən nədir? Görəsən, bu havadırmı? Sadə təcrübə ilə bu suala cavab verə bilərik. Bunun üçün yüklənmiş elektroskopu hava nasosunun qapağı altına qoyub, qapağın altındakı havanı soğuraq. Təcrübə göstərir ki, havasız fəzada da yüklənmiş elektroskopun vərəqləri əvvəlki kimi bir-birindən itələnir. Deməli, elektrik qarşılıqlı təsiri hava vasitəsilə ötürülmür. Gəlin dərslikdəki araşdırma 1-ə müraciət edək. Araşdırma 1. Araşdırmanın adı belədir. Elektrik qarşılıqlı təsiri məsafədən ötürən nədir? Təchizat. Dielektrik dayaq üzərinə bərkidilmiş metal kürəcik, ipək sapdan asılan yüngül metal sfera, elektrofor maşını, mis məftil. İşin gedişi. 1. Sapdan asılan B metal sferanı elektrofor maşınının konduktoruna toxundurmaqla yükləyək. 2. Dielektrik dayaq üzərindəki A metal kürəciyi də elektrofor maşınının eyni konduktoruna birləşdirib, metal sferanın altında müəyyən məsafədə yerləşdirək. 3. Elektrofor maşınının dəstəyini fırlatmaqla kürəciyi elektrikləndirək və cisimlər arasında yaranan qarşılıqlı təsirə diqqət edək. İpdən asılan B metal sferası A kürəciyindən itələndi. Elektrikləndirən kürəcik və sfera arasındakı qarşılıqlı təsiri ötürən nə oldu? Bu suala ilk dəfə 19-cu əsrin əvvəllərində ingilis alimi Michael Faraday cavab verdi. O söylədi ki, hər bir elektrik yüklü cismin ətrafında elektrik sahəsi mövcuddur. Bu sahə gözlə görünmür, onun mövcudluğunu yalnız təsirləri ilə aşkar etmək mümkündür. Elə təcrübədəki kimi A kürəciyi elektrik sahəsi ilə B sferasını itələdi. Bu qüvvə qarşılıqlıdır. A kürəciyinin elektrik sahəsi B metal sferasına təsir etdiyi kimi, həmçinin B-nin elektrik sahəsi də A kürəciyinə təsir edir. İndi isə gəlin bu qarşılıqlı təsiri kəmiyyətcə öyrənək. Elektrik sahəsinin elektrik yükünə təsir etdiyi qüvvə elektrik qüvvəsi adlanır. Çoxsaylı təcrübələrdən müəyyən olunmuşdur ki, elektrik qüvvəsi təsir etdiyi elektrik yükünün mütləq qiyməti ilə düz mütənasibdir. F elektrik mütənasibdir modulda Q. Yəni, böyük elektrik yüklü zərrəciyə daha böyük qüvvə təsir edir. Məsələn, sükunətdə olan müsbət Q0 yükünün elektrik sahəsinə gətirilən müsbət 2Q yükünə təsir edən qüvvə eyni məsafədə yerləşən müsbət Q yükünə təsir edən qüvvədən 2 dəfə böyükdür. 7-ci sinifdə siz qravitasiya sahəsi haqqında ətraflı öyrənmisiniz. Öyrəndiniz ki, qravitasiya sahəsinin qüvvə xarakteristikası qravitasiya sahəsinin intensivliyidir. Qravitasiya sahəsinin intensivliyi böyük olan qravitasiya sahəsi daha güclü olur və ətrafdakı cisimlərə daha böyük qüvvə ilə təsir edir. Elektrik sahəsini də xarakterizə edən belə kəmiyyət var. Elektrik sahəsinin intensivliyi adlanır. İntensivlik sahənin qüvvə xarakteristikasıdır. Çünki sahədə vahid yükə təsir edən qüvvəni təyin edir. Elektrik sahəsinin intensivliyi vektorial kəmiyyət olub, Y hərfi ilə işarə olunur. Elektrik sahəsinin intensivliyi, elektrik sahəsində sınaq yükünə təsir edən elektrik qüvvəsinin bu yükün miqdarına olan nisbəti ilə ölçülən fiziki kəmiyyətdir. Y bərabərdir F bölünsün Q. Burada Y elektrik sahəsinin intensivliyi, Q sahəyə gətirilən sınaq yükü, F isə sınaq yükünə təsir edən qüvvədir. Elektrik sahəsinin intensivinin beynəlxalq sistemdə vahidi 1 newton bölünsün kulondur. Elektrik sahəsinin verilmiş nöqtəsində elektrik sahəsinin intensivliyinin nədən asılı olduğunu öyrənək. Araşdırmaların nəticəsində müəyyən olunur ki, 1. Verilmiş nöqtədə sahənin intensivliyi bu nöqtəyə gətirilən sınaq yükünün qiymətindən asılı deyil. 2. Verilmiş nöqtədə sahənin intensivliyi nöqtəvi Q0 yükünün qiymətindən və yükdən olan məsafədən, yəni R-dən asılıdır. İndi isə gəlin intensivliyin istiqamətindən danışaq. Elektrik sahəsinin intensivliyi vektorial kəmiyyətdir.
onun istiqaməti sınaq yükünün işarəsinə görə təyin edilə bilər. Əgər sınaq yükünün işarəsi müsbətdirsə, Y vektoru müsbət yükə təsir edən F qüvvə istiqamətində yönəlir. Əgər sınaq yükünün işarəsi mənfidirsə, Y vektoru mənfi yükə təsir edən F qüvvə istiqamətinin əksinə yönəlir. Q yükünü sahənin digər nöqtəsinə qoysaq, intensivliyin hər dəfə mərkəzdən yönəldiyini müşahidə edərik. Əksinə sınaq yükü mənfi olduqda, intensivliyin hər dəfə mərkəzə doğru yönəldiyini müşahidə edərik. Burada nöqtəvi yükün yaratdığı elektrik sahəsinin istənilən nöqtəsində intensivliyinin istiqaməti üçün ümumi qayda təyin edilir. Sahəni yaradan Q0 yükü müsbətdirsə, elektrik sahəsinin intensivlik vektoru sahənin istənilən nöqtəsində radial istiqamətdə yükdən xaricə doğru, mənfidirsə yükə doğru yönəlir. Onu da qeyd edək ki, bu yüklərin yaratdıqları elektrik sahəsinin A və B nöqtələrindəki YA və YB intensivli vektorlarının modullarının qiyməti fərqlidir. Y bərabərdir, K modulda Q0 bölünsün R kvadratı. Düsturuna görə öyrəndiniz ki, verilmiş nöqtədə intensivliyin qiyməti yükdən olan məsafə ilə tərs mütənasibdir. B nöqtəsi Q0 yükünə yaxın olduğundan bu nöqtədə intensivliyin qiyməti A nöqtəsindən çoxdur. Biz bugün öyrəndik ki, elektriklənmiş cismi əhatə edən fəza, elektriklənməmiş cismi əhatə edən fəzadan fərqlidir. Fəzada elektrik varsa, deməli fəzada elektrik sahəsi var. Biz hiss üzvlərimiz vasitəsilə elektrik sahəsini dərk edə bilmərik. Yalnız onun təsirlərinə görə öyrənə bilirik. Dərsimiz sona çatdı. Sağ olun.